Bilirsiniz, biz məsəl üçün dövlətin hər hansı bir iqtidar dönemində dövlətin əldə etdiyi bütün uğurlarının demək olar ki 80%-ni, 90%-ni həmin iqtidar öz ayağına yazır. Düzdür ya yox? Məsəl üçün indi Qarabağdakı uğuru iqtidar öz ayağına yazır. Məsələn deyir ki, mənim iqtidarım dönəmində olub. Hardasa da haqları da var bu və ya digər formada siyasi anlamda götürsək. Və yaxud da ki, tam iqtisadi inkişaf olanda və yaxud da Bakının gözəlləşməsində, yolların çəkilməsində, nə bilim, qaz, su xətlərinin çəkilməsi, hamısı müsbət mənada bunların ayağına yazılır. Heç kim demir ki, məsəl üçün, qardaşlar, neft 120 dollar olmuşdu, da pulu bilmirdi ara xərcləyə, ona görə gətirirdi, Ziya müəllimə verdi ki, körpü tiksin. Ki arada da biz yeyək. Məsələn, bunu demirlər ki, deyirlər ki, biz elədik. İndi ona görə mənə maraqlı deyil ki, bu qiymət artımının səbəbi nədir? Pandemiyadır, qlobal iqtisadiyyatdır, ay nə bilim bizim ithalatdan asılı olmağımızdır, yəni ki, hər şey ithal edir, yerli istehsalımızın olmamağıdır. Bütün bunların hamısının səbəbkarı iqtidarın yanlış iqtisadi siyasətidir, yanlış bazar iqtisadiyyatının belə deyək, tənzimlənməsidir, yanlış qərarlardır, yanlış qanunvericilikdir ki, hamısının nəticəsi gəlir marketlərdə, mağazalarda, bazarlarda bizim insanların cibinə təsir edir. Düzdür ya yox? Ya, o baxımdan təbii ki, birbaşa iqtidarın yanlışıdır. Biz niyə taxılı Rusiyadan almalıyıq? Biz niyə taxılı Qazaxıstandan almalıyıq? Biz niyə taxılı Ukraynadan almalıyıq? Gəlin, SSRİ dönəmində Azərbaycanın əkdiyi və istehsal elədiyi taxılın tonajına baxaq. SSRİ dönəmində Azərbaycanın istehsal elədiyi çəltin tonajına baxaq, pambığın, üzümün, digər kənd təsərrüfatı məhsullarının istehsalına baxaq, görək indikinlə müqayisədə necədir. Yəni necə ola bilər ki, biz 60 il bundan qabaq, 50 il bundan qabaq özümüz öz belə deyək, ehtiyaclarımızı ödəyə biləcək halda olduğumuz halda indi biz Rusiyadan asılıyıq. Rusiyanın duması qərar verəcək ki, taxıl ixracının biz rüsumları artırırıq, Bakıda burada çörək baha yiyəcək. Bəs deyirik biz müstəqillik. Necə müstəqillik ki, biz Rusiyanın qərarlarından asılıyıq? Düzdür ya yox. Avropa Rusiyadan bir qaza görə asılıdır da, qaz təminatına görə. Bilirsiniz, o qaz da elə bir şeydir ki, təbii sərvətdə Allah verib ya verməyib. İndi alternativ enerjilər də çıxır. Eynən, bax, Avropa nə edir? Rusiyadan yan keçən enerji xətləri, qaz yataqları, Rusiyadan asılılığını azaltmaq üçün müxtəlif variantlar işləyir. Düzdür, nə bilim, Azərbaycanla, Türkiyə ilə tanıb, tarzı, düzdür ya, yəni ki, Rusiyadan bu və digər formada yaxın gələcəkdə asılılığını azaltmaq üçün milyardlarla pul xərcləyir. Yaxşı, biz Rusiyadan taxıl, çörək asılılığımızı azaltmaq üçün neynəmişik? Kəndlimizə, fermerimizə nə qədər subsidiya vermişik? Nə qədər yer ayırmışıq? Nə subsidiya, göy subsidiya verdi? Gübrəni güya ki, bunlar gübrə verirdi. Gübrə adi dükanda, məsəl üçün deyək, kisəsi 10 manat idi, bunlar 20 manatdan gübrə güya ki, yardım edirdi, pul silməklə məşğul idilər. Yəni, bu baxımdan mən düşünürəm ki, baxın, elə taxılın qiymətini, unun qiymətini dünya bazarında qalxdı. Sən özün əkirsən, tutaq ki, Qazaxda taxıl əkirsən, dünya bazarında neçə olur olsun. Taxıl sən özün əkəndən sonra sənin üçün qalxmır axı. Düzdür ya, yox. Mənim yadımdadır, baxın, illərlə bizim rayonda əkilən taxılları kombayn tapmırdılar biçməyə və taxıl yerində heyf olur. Birisi də taxıl 3 gün, 5 gün, 10 biçilmə müddət var. Quruduqdan sonra quruyur və sonra elində biçilməlidir ki, dən tökülməsin yerə. Çünki bir əsintidə dən tökülür, onu da yığmaq mümkün deyil. Yəni, insanlar kombayn tapmırdılar, traktor tapmırdılar əkməyə, biçməyə. Yəni, ona görə sən indi qalmışsan Rusiyanın Dumasının qərarından asılı ki, bəs bilirsiniz, rüsumlar qalxıb, biz də məcburuq taxılı qaldırmağa. Yaxşı, taxılı bu il qaldırırız, gələn il üçün neynəz? Bax, payız əkimi, yaz əkimi deyirik də, düzdür, taxıl. Azərbaycanda nə qədər əkildi? Azərbaycanda neçə hektar yer əkildi? İndi bu asan xidmətdən pirovod olan bir Kərimov nədir bizim kənd təsərrüfatına? İnan Kərimov. Hə, bir hesabatla çıxsın, bir rəqəmlərlə çıxsın. Desin ki, bax, biz dərsimiz, başımız dəydi divara, biz dərs çıxartdıq ki, biz özümüz taxıl istehsalını Rusiyadan asılı olmamalıyıq. Düzdür ya, yox. Məsələn, sabada bir sündə ixraca ümumiyyətlə qadağa qoysalar, bilirsiniz də, dövlətlər öz daxili tələbatlarını ödəyəndən sonra qalan hissəni ixrac edirlər. Məsələn, daxili tələbatları gördülər ki, taxılın qiyməti qalxır, iqlim dəyişikliyi var, quraqlıq var, su yoxdur. Dedi ki, mən taxıl satmıram. Ümumiyyət dünyaya taxıl satmıram. Əkdiyim özüm ancaq yedir. Neyniyəcəyik? Düz Ukrayna satmasa, neyniyəcəyik? Yəni, niyə əkmirsən öz sahələrini? Öz sahələrimizi hektarlarla satmışıq, oliqarxlar çəpərliyiblə,
maral saxlayırlar, nə bilim, nədir, bizon saxlayırlar. Yetim yüsür de kəndlərə gedin, o aliqaxların hektarlarla torpağını sulamağa su tapılır, amma yetim yüsürün 1 hektar, yarım hektar, 2 hektar torpağını sulamağa su tapılır. Amma doymaq su yoxdur. Su yoxdur, su kifayət qədər var. O əcdaha kimi aliqaxlar rayonlarda, kəndlərdə oturublar suyun qabağında, suyu bıraxmırlar. Mən demişəm, bunu bir daha təkrar edirəm. Baxın, erməni işğalından azad olunan ərazilərdə cəmaat deyir, qardaş, ermənilər də işğalda qalanda torpaq yenə arada bir su gəlirdi. İndi o da kəsilir. Bilirsiniz, yəni, indi aliqaxlar onu da kəsiblər ki, yəni, özləri suluyur. Bəs biz, bax, məntiqlə, biz bir ildir, bir ildən artıqdır torpaqlarımızı azad eləmişik də, hə? Bütün sahələr minalanmayıb, kəsən sərhəd bölgələr minalandı, düzdür, yəni, o təmas xətti və sərhəd bölgəsi. Ermənilər orada əkin piçinlə məşğul olmalı, İranla bir İndi həmin ərazilər biz əkməliydik məntiqlə, məntiqlə indi taxıl daha çox olmalıydı da. Hanı bə? Necə olur ki, o Qarabağda əkilən taxıl Ermənistanın ümumi tələbatının 30-35% dəqiq rəqəmləri deyənmərəm, böyük bir hissəsini təmin edirdi. İndi biz necə ola bilər ki, o torbaqlarda azad eləmiş, amma taxıl qıtlığı var, unun qıtlığı var, nəm nəyin qıtlığı var. Gömrükdə o da o gün bir yazı oxudum mən, bilmirəm, siz də baxdınız, ya, iş adamları da dağılıydı ki, mən un gətirmişəm, elə rüsumlar tədbiq elədilər, elə vergilər tədbiq elədilər ki, xaricə satdım, sərhəddən keçirməyə qoymadılar. Yəni onda bahatçılıq olar da, onda o nədir o Karat MMC filan beşmişəm, bu hamısı deputatlarındır da, düzdür, nədir o imişlidəndir, kimdir o deputatındır. Yəni, qardaş, onlar da onda da, bahatçılıq onlar da. Onda illər Quliyev çıxar deyər ki, işte, çörək 15 qəpik qalxıb da, nə hay huysa alırsınız. Və yaxud da bir başqa deputat deyər ki, çörək sağlamlığa ziyandır, azdır.